Lider, yəni insanların adi vaxtda edə bilmədiklərini onları həvəsləndirməkdir. Belə götürəndə lider heç vaxt mən demir, ümumi danışır, bizim danışır, fərqlərindən biri de odur. Bu Aynur xanımın fikridir ki, lider yəni... Aha, yüksək təşkilatçılıq qabiliyyəti. Sonra? Yeniliyə can atma. Yeniliyə can atma. Qəbul eləyək. Dəyərli gənclər, biraz aktiv olaq. Yəni bu deyilən fikirlər sizin üçün kifayətdir, yəni bu liderliklə bağlı. Prezident Abraham Lincoln demiş ki, qısa, konkret, lokalik danışmalı öz fikirlərini tam ifadə edə bilmək. Xarizmatik olmalı, cəlb etmək özünə. Hətta özünə cəlb etmək. İdarəmə bacarıqlar. Yəni yüksək idarəmə bacarıqlar malik olmalı, bu sizin fikirinizdir. Aha, sonra? Sonra? Auditoriyayla tez bir kısa zaman müddətində ünsiyyət qurmalıdır. Auditoriyanı özünə cəlb eləməlidir. Aha. Yaxşı, belə bir deyək ki, yəni sizin gördüyünüz və rastınıza çıxan pis lideri davranışına hansı misalları gətirə bilərsiniz? Danışana sözün kəsmək. Əmr etmək. Əmr etmək. Acı danışmaq. Sonra? Mənəm-mənəmlik prinsipi. Özünə razı. Özündən razı olmaq, sonra? Hündürdən danışmaq. Səs onun yerli yersiz qaldırmaq. Səs diapozonu yüksəkdir, hündürdən danışırdı. Yox, o yerli yersiz səs tonunu qaldırmaq. O bayaq bura bildirir, əmr etmək, sözünü kəsmək. Lokal şəkildə danışmaq. Gördüyü kimi var. Sonra? Əlavə fikirləriniz yoxdur, yoldaşlar. Yəni, pis lider deyəndə yalnız bunlar ağırınıza gəlir, sizin yalnız. Ayrı seçkili. Necə? Sayılmazlıq etmək. Özündən razı olmaq. Sonra? Əlavə fikirlər. Özüm, sizdən soruşun da tərifini. Siz necə fikirləşirsiniz? Sizin fikirlərinizin nəcə maraqlı? Yox, sizdən tərifini soruşun ki, konkret tərifini deyəm. Siz olabısınız, girirsiniz, dedik filan qəsli lideridir, misal üçün, siyasi lideridir. Millət vəkilidir, yaxdır, həmin yaxud da ümumiyyətlə parti rəhbəridir, yəni həmin təşkilat rəhbəridir, yaxud da hər hansı birilərin məsələ rəhbəridir. Yəni yaxud da yaxud da yaxud da yaxud da yaxud da hansı bir məsələsi var da, hər bir əslində bir vəzifin olan işlərin fəqət, hər bir kəs özü lider olan bilər, hər kəs özü lider sayə bilər. Müxtələf liderlər, müxtələf biz sizdən alışana görə sizi lideri gözlərin bölünü, yəni iki qırma bölünü, yəni o müxtələf liderlər var həyatda. İndi mənim üçün maraqlı sizin fikirləriniz, yəni ki, yəni pis lideri anlayışı deyəndə, davranışları deyəndə siz nəyə əleyhinə çıxırsınız? Bu sizin üçün tutar ki, mən baxıram ki, hamınız ali savadlı uşaqlarsınız, yəni ali məktəbdə oxuyanlarsınız, yəni müxtəlif belə qurumlarda işləyirsiniz, təcrübəniz də böyükdür, yəni müxtəlif insanlarla rastlaşırsınız, özünü lider sayan və özünü lider adlandıran insanlarla. Amma sonra gəlir fikirləşsiniz ki, yox, ey mücahidim, bu filan şey olmasaydı misalca daha yaxşı olardı. Ha, şəxsi nəzafi, ictimai nəzafinin üstünü tutmaq. Sonra... Gəlin bir qədər də belə şeylə, yaxşı, baxın indi. Belə bir söz var, deyək, bizim birinci vəzifəmiz yeni nəyəsə öyrətmək yox, bizə irənləmək mağdur olan adətləri tərk etməkdir. Bu, bizim təlimimizin əsas fəlsəfəsidir. Yəni, burada, yəni, əslində, hər bir təlimin bir məqsədi, bir ideyası var. Əslində, hər bir təlimdə elə bir dini bir şey öyrətmirlər. Sadəcə olaraq, bu lideri təlimində əsr məqsəd odur ki, sizdə olan hər hansı bir dəqiq irəli getməyə mani olan davranışları, yaxud da hərəkətləri və hansısa nəyisə onları sizdən uzaqlaşdırıb və sizi büsbütün tam şəkildə bir lider kimi yetişdirmək. Mənə belə bir sual verəlisiniz. Bax, o deyirik, həmin o pis davranışlar var sizə. Həmin o pis davranışlar, sizin fikrinizlə nə üçün sizinlə rahat edir və bu sabahları həmin o liderin rəhbərliyi etdiyi quruma necə ziyan vurur? Başqa bir liderlərin yetişməsinin qarşısını alır. Ha, başqa liderlərin yetişməsinin qarşısını alır. Bu bir maraqlı fikirdir. Sonra? Təşkilat dağılır. İşçi ruhdan düşür. İşçilər ruhdan düşür. Sonra? Gənclər pasirləşir. Ola bilər ki, tutaq ki, hər hansı bir gənclərlə işləyən bir dövlət qurumudur, yəni yaxud da hansı bir qeydiyyat rəhbəri gənclərlə işləyir.
orada yani yaxşı bu davranışlarına görə yani gənclər axır bu tanışır və hərəsən üçün işlərdir. Belə davam edir. Sonra əlavə fikirləriniz yoxdur? Yaxşı. İndi gəldik sıfır əsas məsələyə. Liderdə hansı xüsusiyyətləri siz dəyərləndirirsiniz? Yəni sizin fikrinizcə ideal lider anlamında lider hansı keyfiyyətlərə malik olmalıdır? Özünə inanlı olmalıdır lider. Bir, yaxşı natiqli qabiliyyət olmalıdır. İki, obyektiv qərar verməlidir. Üç, sonra yüksək təsir gücü olmalıdır. Dünya görüşü. Dünya görüşü. Ha, təsir göstərmə gücü. Ha, təsir etmə imkanları olmalı ki, olmalı liderdə. Aha, sonra? Mövcud vəziyyəti dəyərləndirməyə bacarmalıdır. Aha, mövcud vəziyyəti dəyərləndirməyə bacarmalıdır. Problem situasiyalardan çıxış vəziyyəti tapmalıdır. Aha, sizlərin fikriniz mənzu maraqlıdır. Səmimiyyət olmalıdır, savad olmalıdır, bilik olmalıdır, liderdə hər bir şey olmalıdır. Bir de bir her şey olmalıdır. Her şey olmalıdır. İndi biz birazdan sizden liderin tarifine gelip de görürsünüz ki, aslında dünya pratikasında, dünyada mesela Anadolu tarifler bizde devam edilmiş. Ama Avrupa ölçülerinde sırf yani liderine bağlı bir ders var. Aşağı sınıfta şahit onu kimse vermiyor. Norveç'te, İsveç'te, Finlandiya'da, Amerika'nın özünde birçok aile mektedere kusur bir dersler var onlarda. Onun kesimlerinde liderleri bir neçin gruplara bölünür. Yedi hökümdarlar var, rəhbərlər var. Hər bir rəhbər əslində bir liderdir. Sadəcə olaraq, əgər o insan kimlərəsə rəhbərlik edirsə, böyük bir məhsəli, böyük bir təşkilatın rəhbəri əslində bir liderdir. Sadəcə olaraq, rəhbər gəldiyi əmrin məsələyə ki, var, misal üçün, yüksək keyfiyyətlərə malik olan lider, var yoldaşlarımız deyən ki, mutlaq ki, misal üçün, yəni darlısı, yəni qüvvəyə malik olan lider var ki, sabahları müəyyən münasibətlər qura bilmir və onun nəticəsində də sabahları bir şansı vuruyor. Boşadakını çıxartır. Misal üçün, heç çox şeyi uzağa getməyək, bir şeyi deyək yada saxlayaq. Misal üçün, götürək Boeing şirkətini, götürək Sony korporasiyasını, götürək Ford şirkətini, götürək Mercedes-i, bunların yanında şəxsə bunun həyatda yoxdur. Bu şirkətin qurucuları da, amma şirkət bugün davam edir. Fəaliyyət göstərir. Bizə son şirkətin 1947-ci ilə yaradılır. Yaponiya 2-ci dövrə müharibəsində ən böyük zərər görən, yəni 2 atom bombası qəbul etmiş bir dövlət idi. İnsanlar azlıqdan, yəni soğuklar, yəni yiyən bir insan, kəşəkdə yiyən bir insan var idilər. Azlıqdan da bir qədər bir hissəsi qırılmışdı. Amma necə o ki, bugün Yaponiya süper bir dövlət idi. Və məhz gəlmişdir, həmin o liderlərin üstünə gəlmişdir. Yenə gəlir gücü yox. Baxın, o, biz indi o məsələyə gələcək və onunla bağlı bizim sizə sualımız olacaq, ayrıca bir sualımız olacaq. Tapan yoldaşlara gələn təlimimizdə burada biz yəni hamının qarşısında onun həqiqəsini təqdim edəcəyik. O sualımızın cavabı yazılı olacaq. Belə.